Son dəqiqə xəbərlər onu göstərir ki, ermənilər artıq separatçı qurum və separatçılar silahlarını təhvil verməyə başladılar. Seysulan və Yarımca kəndlər istiqamətlərində döyüş mövqelərini və postları tərk ediblər. Bu gedişat nədən xəbər verir? Bundan sonraki mərhələdə nələr olacaq? Sizdəki məlumatlar və təhliliniz nə deyir, Ədalət bəy? Bir mənalı olaraq son baş verən hadisələr, o cümlədən yeni yaşayış məntəqələrindən erməni silahlılarının təmizlənməsi və bugündən başlayan silahların Azərbaycana verilməsi və tərk silah prosesi də adlandıra bilərik, artıq aktiv fazadadır və bu barədə xəbərlər bir neçə dəqiqə əvvəl çıxdı və mən də bunu paylaşdım. Ərazidən də xəbərim var, mən ərazidən xəbəri götürdüm. Yəni, mediada bilmirəm, kim-kimdən götürüb, fərq eləmir. Əsas odur ki, bizim o 23 saat 44 dəqiqə davam edən, burada da bir 44 dəqiqə var, bu nəysə, bu atributlar bizə rəmzlər müharibələrdə böyük əhəmiyyətdaşlığını da demək yerinə düşər. Davam edən antiterror tədbirləri nəticəsində Ermənistan silahlı qüvvələrinin, rusların müvəqqəti nəzarətində olan ərazilərdə tərk silah edilməsi prosesi başlayıb və deyərdim ki, inteqrasiya prosesində ən böyük maniyə bu silahlar idi. Baxın, bir mənalı şəkildə deyirəm. Erməni silahlısının özü şəxsiyyət olaraq o qədər təhlükəli deyildi ki, onun əlindəki silah. Odur ki, bu silahların təhvil verilməsi prosesi ondan xəbər verir ki, Azərbaycan tərəfi dünən gün orta saatlarında təxminən 4-də işləmiş görüş başa çatır və onlar da buradan təbii ki, bir tədbirlər planı onlara təqdim elədi Azərbaycan tərəfi. Nəyin, nə vaxt, hansı müddətdə, kim, necə yerini yetirəcək, bu proseslərin yerini yetirilməsinə də kim, hansı şəraitdə nəzarət edəcək. Onları bura çağırmamışdıq ki, elə yardım verək, yola salaq ki, humanitar yardımı zaten bizi 20 gün idi qapıda saxlayırdıq. İstəməyən həmin o dünən baş Yevlağa gələnlər idi və yaxud da onların yanında olanlar, fərq eləmir. Və bu gün o Yevlağa gələnlərdən heç biri həmin günlərdə önə çıxıb demədi ki, ey insanlar, ay ermənilər, ay nə bilim bizim soydaşlarımız, gəlin Azərbaycanın təkliflərinə isti yanaşaq, axı potensial fərqi onların yanında. Yəni, Azərbaycanın tərəfində, güc balansı onların tərəfində, bütün müasir silahlar onların tərəfində. Belə deyək, Azərbaycan ordusu ilə Qarabağdakı töküntülər müqayisə olunmayacaq qədər Azərbaycan tərəfi daha güclüdür. Amma kimsə bunu görmək istəmədi. İtələdilər yetim yesirin balaları müharibəyə, növbəti Azərbaycan ordusuna qarşı müqavimətə çıxardılar onları və nəticədə yüzlərlə bugün erməni tərəfi itkisi var, yüzlərlə. Mən rəqəm səsləndirmirəm, amma vurulan obyektlərdə olan heyətin sayını, vurulan mövqeylərdə olan heyətin orta sayını götürəndə söhbət mindən gedir. Və onlardan da azı bir neçə yüzü bəlkə də yenə də ərazidə tökülüb qalıb. Çünki vətən müharibəsindən biz bilirdik. Ermənistan tərəfi müharibədə 4000 nəfəri itki vermişdi, 10780 nəfərin biz onlara qaytardıq. Dərələrdən, dağlardan toplayıb, yadınızdadır mı? Yəni, meyitlərin belə qoyub qaçırdılar. İndi də eyni şey elədilər. İndi də ruslar toplayıb verər, daha biz yorulmuşuq. Amma bir şey var, silahlar təhvil veriləcək, bu silahlar Azərbaycana təhvil verilir. Çox vacibdir. Və çünki könüllü şəkildə gətirib silahın təhvil verəcək, yəqin ki, bizim güc strukturlarımız onları qeyd alacaqlar. Onları mümkündür ki, əgər ağır cinayətlərdə iştirak eləməyiblərsə, Azərbaycan əskərinin qətlində iştirak eləməyiblərsə, bəlkə də onları cənab prezident amnistiya aktı ilə bağışlaya bilər. Bu işin siyasi, hüquqi tərəfidir, ona çox da toxunmaq istəmirəm. Mənə maraqlı olan tərəfi ermənilər bugün diz çöküb, silahın təslim edib əfv edir.